Ukrayna Milli Təhlükəsizlik və Müdafiə Şurasının katibi Aleksey Danilov Rusiya prezidenti Vladimir Putin ətrafında fikir ayrılıqlarından danışıb. O bu barədə efirdə bildirib. Orada təkcə müdafiə naziri Sergey Şoygu deyil, bir çox general artıq əlaqə saxlamır. Bir çoxu dəyişdirilib. Onlar düşünürlər ki, yeni qüvvələrlə nə isə dəyişə bilərlər, o qeyd edib. Qeyd edək ki, martın 23-də Rusiya və araşdırıcı jurnalistlər Rusiyanın müdafiə naziri Sergey Şoygunun İnformasiya məkanından yoxa çıxmasına diqqət çəkib. Bildirilib ki, nazir 11 gündür ictimaiyyət qarşısına çıxmayıb. Həmçinin şoyğuda ürək xəstəliliyi olduğu da iddia edilib. Stat TV Səid isə oğlu